Hoş gördük Əli dayı. Nə almasınız yarmarkada? Alma. Razısınız qiymətlərdən? Almadan razıyam. Nə kimi təklifləriniz olardı? Prosto balzat da var, yaxşıdır. Yaxşı ballar var. Amma prosto qiymət bir balaca da aşağı olsa lap yaxşı olardı. Tez-tez görmək istəyirsiniz belə yarmarkalar? Əlbəttə ki, yarmarka olsa bazara da təsir olar. İndi ilə məhsul var, bazarda görürsən, burdan ucuz olur. Çox sağ olun. Salam, buyurun özünüzü təqdim edin. Əfqa Muradov, Balakən oyundan gəlmişəm rə. Yarmarkaya nə qədər məhsulundan qatılmışsınız? 100 kilograma yaxın süzmə bal, 10 kilogram şan balı, çiçək tozu, gülən, propolis və digər arı məhsulları getirmişim. Şəraitdən razısınız? Şərait gözəldir. Sərəqə səhman var. Nə kimi təklifləriniz olar? Belə bir yarmarkaların daim il ərzində çox-çox keçirilməsini təklif edirəm. Başqa kənd səhbət naziri olmaqla bütün bu yarmarkanın təşkilatına təşəkkür edirəm. Çox sağ olun, axtardınız. Salam, Zəhmət olun, sözünüzü təqdim edin. Yarqubov, Ağasəv, Əzimovum. Yarmarkanın təşkilatçılığına razısınız mı? Razıyım, sağ olsunlar, təşkil edirlər. Məhsullarımızı satırıq, indi alıcı biraz az da olsa razıyım. Şərait yaratıblar, qalıcı da olardı şükürlər. Ümumiyyətlə, kənddən şəhərə gətirilən qədər hansı proseslər sizin üçün çətinlik törədir, danışa bilərsiniz mi? Öz məhsulumdur, öz bağımın məhsulunu gətmişəm, öz qazəlimlə gətmişəm, indi mənim bir öz yanacaq pulu da vermişəm, şükürlə öz məhsulumu gətirib satıram. Bu kimi yarmarkaların təşkil olmağı ümumiyyətlə istəyərdiniz və yaxud da nə kimi təklifləriniz olar? Mən əlbət istəyərdim, bu kənddən xeyrit də yaxşıdır mənim bu. Burada başqa bazara kimi bazar pulu vermirik. Şükürlər təşkilə bizdən bir yer pulu alan yox, bazar pulu alan yox. Şükürlər hər şey yaxşı. Darmanlıdır, hər şey yaxşı. Çox sağ olun, minnətdarıq. Sağ olun.